Məlikə xanım Abbasadənin təklifi ilə Dövlət İmtihan Mərkəzinin götürülməsi, yəni qəbul etməsi həqiqətən də daha demokratik şəraitə yol açmışdır. Biz bunu alqışlayırıq. Əsədov Fəqan, həyat yoldaşı Əsədova Zülfiyə üçün Dövlət İmtihan Mərkəzinin rəhbəri Məlikə Abbasadəyə müraciət ünvanlayıb. O bildirir ki, həyat yoldaşı ingilis dili ixtisası üzrə doktoranturaya imtihan vermiş, 23,5 bal toplamışdır. Əsədov Fəqan Dövlət İmtihan Mərkəzinin rəhbərliyindən xahiş edir ki, həyat yoldaşı bu ixtisas üzrə tək namizəd olduğuna görə lazımi bal miqdarını 25-dən 20-yə salsınlar. Tam müraciəti sizə təqdim edirik. Hər birinizi salamlayıram. Mən bugün Dövlət İmtihan Mərkəzindən xahiş etmək üçün sizlərə müraciət etdim. Bizim heç bir şərtimiz yoxdur. Mən Əsədov Fərqan Qabiloğlu, mənim həyat yoldaşım Əsədova Zülfiyə İlham qızı 14.02.2021-ci ildə doktoranturaya xarici dildən imtihan vermişdir, ingilis dilindən. Keçid balı 25 olduğu halda 23,5 bal toplamışdır. Lakin sənəd verdiyi ixtisasdan tək namizəddir. Bu cümlədən bu günləri imtihana hazırlaşanlar bildiyimiz kimi ölkəmiz 44 günlük müharibə şəraitindən çıxmışdır. Təbii ki, qələbə qazanmışdır xalqımız. O cümlədən də pandemiya dövrü olmuşdur. Kəskin qarantin rejimindən çıxmışıq. Bu müddətdə təbii ki, repetitorluq fəaliyyəti, o cümlədən kurslar bağlı olmuşdur. Biz istəyərdik ki, nəzərə alsınlar, kursların bağlı olduğu, repetitorluq fəaliyyətinin olmadığı bir zamanda insanlar imtihana tək başına hazırlaşmışdır. Bizim hörmətli Məlikə xanım Abbasadənin xahişimiz var. İstəyərdik ki, imtihanlarda keçid balı 20-yə indirilsin. Bildiyiniz kimi, xarici dil imtihanlarının hörmətli Məlikə xanım Abbasadənin təklifi ilə Dövlət İmtihan Mərkəzinin götürülməsi, yəni qəbul etməsi həqiqətən də daha demokratik şəraitə yol açmışdır. Biz bunu alqışlayırıq. Təbii ki, imtihanlar obyektiv və şəffaf keçilir. Bunu cəmiyyətdə hamı bilir ki, tələbə qəbulu Dövlət İmtihan Mərkəzinin fəaliyyəti həqiqətən şəffaf və dürüstdür. Biz imtihan verənlər, təbii ki, mənim həyat yoldaşım Əsədova Zülfiyə İlham qızı keçid balını toplaya bilməmiş, yəni keçid balı 25 olmuşdur, 23,5 bal toplamışdır. Mən istəyirəm ki, yəni tək namizəd olduğunu nəzərə alsınlar. Ölkəmizdə az yaşlı iki övladımız var. Təbii ki, bağça və məktəblər də işləmədi, onlara da baxmaq zərurəti var idi, onlara daha çox diqqət ayırmaq zərurəti var idi. Mən xahiş edirəm hörmətli Dövlət İmtihan Mərkəzinin rəhbərliyindən ki, nəzərə alsınlar, bu illəri biz ağır müharibə dövrünü keçmişik, təbii ki, qələbə qazanmışıq. O cümlədən kəskin qarantin rejimindən çıxmışıq. Ona görə də imtihanlara hazırlaşmaq, müəyyən psixoloji cəhətdən hazırlaşmaq müəyyən qədər çətinlik yaradırdı. Bizim xahişimiz budur. Çox xahiş edirik ki, bizim fikirlərimizi nəzərə alsınlar. Təşəkkür edirəm bir daha diqqətiniz üçün minnətdarım.